Birincisi, biz yada salmalıyıq, Fransa Minsk qrupunun həmsədri necə oldu? Mən çox yaxşı bunu bilirəm, çünki atam mənə danışmışdı. O vaxt Fransa prezidenti Jacques Chirac buna çox israr edirdi. Heydər Əliyev isə buna etiraz edirdi. Dəfələrlə etiraz edirdi və ondan sonra hətta Jacques Chirac mənə dəfələrlə bu əhvalatı danışırdı və atama da böyük hörmətlə yanaşırdı və deyirdi ki, o mənə deyirdi ki, mən sizə qarşı yox, şəxsən sizə qarşı yox, mən Fransanın orada həmsəd olmasına qarşıyam, çünki sizdə ermənilər çox böyük təsirə malikdirlər və sizin siyasətinizə təsir edəcəklər. Mən isə Chirac deyirdi mənə, mən isə onu inandırırdım ki, biz həmişə neytral olacaq. Ancaq ondan sonra Heydər Əliyev buna razılıq verdi və doğrudan da elə idi. İndi onların neytral olması doğrudan da təbii idi, yoxsa ki, ona görə neytral idilər ki, məsələ öz həllini tapmırdı, onu mən deyə bilmərəm. Amma onu deməliyəm ki, həmişə Fransa indiki hökumətə qədər balansı saxlamağa çalışırdı.